Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambinin 15:00 olan buraxılışı efirdədir. Stüdyoda Nino Paşayevadır. Vozoridit dərmanı artıq Gürcüstandadır. Məlumatı Səhiyyə Nazirliyi də təsdiqləyir. Bu mərhələdə kritik ehtiyacdan irəli gələrək axondroplaziyadan əziyyət çəkən 4 uşağın dozaları gətirilib. Geridə qalan uşaqlara dərman tədricən çatdırılacaq. Vozoridit axondroplaziyanın müalicəsi üçün istifadə olunur və Gürcüstanda 0-18 yaş arası qrupunda istifadə ediləcək. Valideynlərin dediyinə görə dərmanın ilk dozalarının istifadəsinə sabah başlanacaq. Hazırki mərhələdə ölkə miqyasında yalnız İyaşvili klinikası seçilib. İqtidar və müxalifət nümayəndələri Brüsseldən alınan yeni 9 bəndlik ev tapşırığını yerinə yetirmək üçün birgə işləyə biləcəklərmi? İndiki mərhələdə siyasi partiyaların iştirakı perspektivi az görünür. Avropa liderləri Gürcüstanın avrointeqrasiya prosesində son irəliləyişinə diqqət çəkirlər. Lakin islahatlara yönəlik işi davam etdirməyə çağırırdılar. Xalqın gücü hərəkatı Gürcüstan prezidentinin növbəti Avropa səfərinə münasibət bildirir. Prezident simvolik olsa belə, konstitusiyanın qarantı adlanır və məhz bu səbəbdən onun konstitusiyanı pozmasının öz sahibləri üçün xüsusi qiyməti var, deyə xalqın gücünün açıqlamasında bildirilir. Növbəti konstitusiyaya zid səfərin yeganə qiyməti var. Sorabışvilinin əmr verənləri Gürcüstanı bir dövlət kimi tanımadıqlarını və müvafiq olaraq onun konstitusiyasını və saymadıklarını bizə xatırlatmaq istəyirlər. Onların məqsədləri Gürcüstanın formalaşmış dövlət kimi qəbul etməyin mümkünsüzlüyünü daim qeyd etməkdir. Müvafiq olaraq onun konstitusiyanın və qanunun aliliyinə dair iddiası ola bilməz deyə bəyanatda yazılıb. Seçki həddi məsələsi hələ də siyasi spektrə müzakirə mövzusudur. Müxalifət dəstək qazanmaqda heç bir problem görməyəcəyini iddia etsə də, bariyerin aşağı salınmasını müsbət qarşılayır. Gürcü arzusunda isə seçki bariyerinin dəyişdirilməsini düşünmədiklərini və partiyaların 2024-cü ilin seçkilərinə müvafiq şəkildə hazırlaşmalı olduqlarını izah edirlər. Koalisiya hökuməti mövzusu da aktivdir. Salim Zorabışvilinin bu məsələ ilə bağlı mesajı ilə müxalifət spektrinin bir hissəsi razılaşır. İqtidar komandasının qiymətləndirmələri isə fərqlidir. Gürcü arzusunda Gürcü seçicilərin kimə dəstək verəcəyi barədə heç kimin əvvəlcədən danışmağa haqqının olmadığını deyirlər. İsrail Müdafiə Naziri Həmasın Qəzza sektoruna nəzarəti itirdiyini açıqlayıb. İsrail ordusunu dayandıra biləcək heç bir Həmas qüvvəsi yoxdur. Həmas Qəzza üzərində nəzarəti itirib, terrorçular cənuba qaçırırlar. Mülki əhali Həmasın bazarlarını talayır. Bu barədə Müdafiə Nazirliyinin rəhbəri deyir. İsrail müdafiə qüvvələri Qəzza sektorunda uşaq xəstəxanasının altında Həmasın komanda mərkəzinin aşkar edildiyini açıqlayıb. Girovların da orada olduğu güman edilir. İsrailin müdafiə qüvvələrinin sözçüsünün sözlərinə əsasən, İsrail hərbçiləri Qəzza şəhərindəki Rantis xəstəxanasına basqın ediblər. Həmçinin Daniel Hagari qeyd edib ki, onların ehtimalına görə Həmas tərəfindən əsir götürülmüş girovlar da orada olublar. Dimitro Kuleba Avropa İttifaqının Xarici İşlər Nazirləri Şurasının müraciətində Ukraynanın Xarici İşlər Naziri Avropa İttifaqını Ukraynaya hərbi yardımı artırmağa və çatdırılma müddətini qısaltmağa çağırıb. Bundan əlavə Ukraynanın Xarici İşlər Naziri Avropa İttifaqına üzülük və Rusiyaya qarşı 12-ci sanksiyalar paketi ilə bağlı danışıqların başlanmasından danışıb. Parisdə Gürcüstan və Fransanın mədəniyyət nazirləri arasında görüş keçirilib. Tərəflər mədəni irsin qorunması, o cümlədən muzey və festival sahələrini və bədii təhsilin inkişafı məsələlərini, iki ölkənin əməkdaşlıq planlarını müzakirə ediblər. Onlar həmçinin muzeyi və mədəni irsin qorunub saxlanılması üçün zəruri olan təhsil və peşə hazırlığına diqqət yetiriblər. Bu siz 15:00 üçün çatdıracağım son xəbəri idi. Sağ olun, salamat qalın.